Bir es 8-2 proqramında biz alışlarla bağlı dərslərimizi davam etdiririk. Alışlar qeyd etdiyimiz kimi iki yerə bölünür. Birinci alışlar mal-material alışıdır. Biz onu keçən dərsimizdə qeyd etmişdik ki, necə həyata keçirilir mal-material alışı. Bugünkü dərsimizdə isə biz xidmətlərin alışının bir es-də qeyd edilməsi ilə məşğul olacağıq. Xidmətlər nümunə olaraq göstərə bilər ki, elektrik enerjisinin alışı, rabitə xidmətləri, kommunal xərclər, kommunal xərclər, elektrik, qaz, su və s. daxildir. O cümlədən icarə xərcləri, bank xidməti və s. bunlar xidmətlərə aid edilir və müəssisənin tələbatının ödənilməsi üçün bu xidmətlərin alışını həyata keçirir. Deməli, xidmətlərin alışını bir esdə qeyd etmək üçün aşağıdakı sənədlərdən istifadə olunur. Dokumenti upravleni zakupkami pasifin tabarı uslub. Və həmçinin mal-materialın alışı üçün də bu sənədlərdən istifadə edilir. Daxil olacaq bura. Biz məsəl üçün keçən dərsimizdə STP-dən mal-material almışdıq və mal-materialların adlarını qeyd etmişdik və həyata keçirmişdik, yəni alışı. Bugünkü mövzuda isə biz xidmətlərin alışı ilə məşğul olacaq. İlk növbədə qeyd edim ki, keçən dərsimizin birində biz upravlen deniz sistemi platini parçanın isxaliyyatçı sənədi ilə ödəniş tapışırıqı vasitəsilə pul köstürmüşdük. Azərişq ümumiyyəyə baxsaq görərik. 300 manat köstürmüşdük. Plus ədəbiyyəsində biz Ukrayna denizli sistifa strategin order NAP spisani denizli sistifadan köstürmüşdük. Azərişiq asıcıyə 54 manat. Bu da ədəbiyyəsi idi. Biz bura NDS qeyd etməmişdik. Biz bildiyimiz kimi bu pulu elektrik xərci üçün köstürmüşdük. Yəni debit 60, kredit 51-dən istifadə etmişdik. İndi isə biz 60-ı bağlamalıyıq. Yəni Azərişıqdan elektrik enerjisini xərc kimi tanımalıyıq. Biz xərci tanıması üçün dokumenti upravlen zakupkami pasifin tavar üslub sənədindən istifadə edəcəyik. Və burada əlavə etsək, davabit etsək. Şirkətimizin adını yeni qeyd edək. Və kontragent. Kontragent də bizdə Azərişıq ASC-dir. Elektrik enerjisi alışı müqaviləsi. Bu tavar bölməsində olmayacaq. Tavar bölməsində mal-materiallar qeyd edilir və üslub bölməsindən istifadə edəcək. Üslub bölməsindən əlavə edirik. Nomenklatura yerinə xidmət qeyd edirik. Kalite istifa 1, qiyməti 300 manatlıq elektrik enerjisi və burada isə ədəbiyyəsi 18%, 45-76. Burada summa vokal NDS-i çıxartmalıyıq ki, 3 kW NDS olsun. Chain evaluator yerində. OK edək. Chain 300 manat. Podrazdlinya, deyək ki, bizdə bilməməli sahə, yəni burada şöbə yazılır, yəni mühasibə şöbəsi yaza bilərik və s. Mühasibə qeyirik. Və statiya zatrad. Xərclərin maddələrinin qeyd edilməsi üçün vacibdir. Çünki o xərclər qruplaşdırmaq üçün statiya zatraddan istifadə ediləcək. Elektrik enerjisi xərci bildiyimiz kimi kommunal xərci, kommunal xərclər, kommunal xərci və obşi xəzai istifadəni, yəni ümumi təsərrüfat xərci kimi qeyd edə bilərik. Bildiyimiz kimi xərclər ümumiyyətlə mühasibatlıqda iki cür qruplaşdıra bilərik. İstehsal xərcləri və ümumi təsərrüfat xərcləri.
İstehsal xəstləri 20 nömrəli hesaba daxil olur və təsərrüfat xəstləri isə 26 nömrəli hesabda cəmləşəcək. Biz kommunal xəstləri seçirik, o çıxacaq istəyəni. Yəni 20 nömrəli hesab sırf maya dəyərinə aid olur. Yəni satılan malın maya dəyəri üçün istifadə olunan xəstlər. Ümumi təsərrüfat xəstləri isə çıxacaq istəyəni xəstlər dolayı xəstlər kimi qeyd edə bilərik. Yəni elektrik xərcləri. Biz okey edəcək. Nə baş verir? Bəs sənəd, burada kommentariyanı sənəd də qeyd edək ki, və debit kreditinə baxaq bunun sonra. Gördüyünüz kimi debit 26, kredit 60. 60 nömrəli hesabda 26 nömrəli hesab 300 manat. Hər kimi ədəbiyyəsi daxil oldu 19 nömrəli hesaba. Debit 19, kredit 60. Yəni xidmətlərin alışı zamanı ədəbi hesabdır. Evet, 19 kredit 60. Gördüğünüz kimi. Və kredit 61, debit 60. Bu nə provokadır? Biz pul vəsaitini verən zaman, baxın, dokument yox, dokument dəyişdirilsin və platinin parçanın istifadə yaşı. Bu zaman Azərişıq və pul vəsaiti verən zaman debit 61, kredit 51 idi. Debit 61, kredit 51. Yəni, verilmiş avans kimi göstərilir. Çünki biz alışı etməmişdik. Avans kimi göstərilirdi. Yəni, pul vəsaiti verən zaman. Artıq biz alışı edən zaman, nə baş verdi? Həmən avans daxil oldu 60 nömrəli hesaba. Debit 60, kredit 61 və 61 nömrəli hesab bağlandı. 354 manat orada daxil olmuşdu. Oradan daxil olur 60 nömrə. Yəni burada 0 qaldı. 60 nömrəli hesaba daxil olan 354 manat pul vəsaiti gördüyünüz kimi 354. 54 manatını 19 nömrəli hesaba daxil etdiyi ədəbi hesabına, 300 manatını isə 26 nömrəli hesaba, yəni ümumi təsərrüfat xərcləri hesabına daxil etdik. Və 60 nömrəli hesabda bağladıq. Yəni debit, kredit eyni məbləğ 354 manat. Və bizim xidmətlərlə bağlı birinci əməliyyatımız. Növbəti bir əməliyyat edə bilərik. Yadınızda isə biz keçən dərsdə banka pul ödəmişdik. Bank komissiya haqqı. Onu da qeyd edəm. Bunun dokumenti, upravlen, denizin sredstva. Platejin orada nasıl sənət denizin sredstvada etmişdik. 1 manat pul köçürməsi üçün idi. Bunun debit 61, kredit 51 robotkasına istifadə etmişdik. İndi isə həmin xidmət kimi tanıyaq, yəni xərc kimi tanıyaq, həmin o bank xidmət haqqın. Biz nə edəcəyik? Daxil, bunun kopiyinə edək bu sənəd üzərinə. Sadəcə yazar A bankının mərkəzi filialı və üslubu yerinə keçəcək. Burada gördüyünüz kimi bütün yer doldurmağa ehtiyac yoxdur bəzi yerləri. Məsəl üçün, zavod, şirkətimizin adı, xidmət və s. Sadəcə bura 1 manat qeyd edəcək. Bank xidmət haqqı 1 manat idi. Ədəbiyyəsiz dezindəyəsi olacaq. Və stakiyası da qeyd edəcək bank xidmət haqqı xəstləri. Onu necə? O stakiya yoxdur. Biz yaradacaq həmən stakiyanı. Çəkin, bank xidmət haqqı. Obşıqazay istəyirəm xərci. Proçdi, yəni digər xərcdi. Bank xidmət haqqı xərcimiz. OK etsək. Və daha bank xidmət haqqı. Və daha bunun sıra OK etsək. İndi bunun debit kreditini baxsaq. Debit 26, kredit 60 nömrəli hesab. Yəni
Biz 60'a 61'e ödəmişdik. Baxın, burada göstərir. 61'dən avans kimi göstərildi. Həmin avansdan daxil oldu 60'a, 61 bağlandı. 60'dan da pul vəsaiti daxil oldu 26'ya. Və 60 da bağlandı. Həmin xəstə 26 nömrəli hesabda durur. Və həmçinin digər bir xəstə qeyd edək. Başqa bir xəstə. Məsələn, rabitə xərci qeyd edə bilərik. Biz rabitə üçün kontragent ataq. Kontragenti təchizatçılar bölməsini qeyd edirik. Məsələn, rabitə alışın Delta Telekom edək. Qeyd etsək, pasta fişikdi, rapsat edirik. Yenidən short müqavilə bölməsinə yazılır ki, rabitə xidməti. Rabitə xidməti pasta fişikum, OK etsək. Və OK etsək. Delta Telekom açıldı. Pasta fişikimi. Biz devam edelim dersimize. Ve diğer bir alış edek. Bunu kopyayın edek. Tez olsun. Yeniden Delta Telekom'una edilir alışı. Rabitə xidməti və biz deyək ki, internetə görə 15 manat pul ödəyirik internet haqqı ƏDV ilə bir yerdə stakasını da qeyd edəcək rabitə xəstəri OK etsək. Aha. Biz Delta Telekom'a müqavilə açan zaman biz qeyd etməmişik burada. Onu dedirəcək. Rabitə xərci və bura daxil olsun. Poza kazan yox, poza qalırın çelam olacaq. OK etsək. Yeniden okuydu. Ve gördüğünüz gibi sənəd keçdi. Debit kreditine baksaq. Debit 26, kredit 60. 15 manat. Debit 19, kredit 60. 2,70 manat. 2 manat 70 qəpik. Yəni, ƏDV isə 19 nömrəli hesaba daxil olur. Əsas məbləği isə 26 nömrəli hesaba. Çünki 19 nömrəli hesabdan biz onu 68 nömrəli hesabına gələcəkdə əvəzləşdirəcəyik və onu da sizə öyrədəcəyəm. Və 60 nömrəli hesaba amma ödəniş olmadı. Ödəniş olmayıb. Yəni Delta Telekom'a biz borcu qalmışıq burada görsəniz. Və xidmət alışları ümumiyyətlə biz baxdıq. Burada əsas statiyasına fikir vermək lazımdır. Statiya fikir vermək həmçinin burada düzgün xəstələri düzgün qruplaşdırmaq lazımdır. Və həmçinin hesablara. Və xidmət alışları ilə bağlı dərsimiz bu qədər. Gələn dərsdə görüşəndə sağ olun.